Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yeni bir mənzil təqdimatına gəlmişik. Xırdalanda tam mərkəzdə 28-ci mərtəbədə köhnə tikili Leningrad layihəli qanuni iki otağa düzəlmə bir mənzildir. Təqdimata başladıq mənzilimizin mətbəx hissəsindən çox gözəl təmir olub. Təmirdən sonra mənzildə yaşayış olmayıb, mətbəx mebelimiz yığılıb tam təchizatlı vəziyyətdədir. Bu hissədə istilik sistemi kombimizdir. Yığılıb qəşəng. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Geniş ölçüdə mətbəximiz giriş hissəmizdir. Girişdə sağda yerləşir. Sanitar qovşaqlarımız ayrı-ayrılıqda yerləşir. Bütün aksiyonlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Duş kabinasına kimi. Burada yerləşir sanuzelimiz. 5 mərtəbəli Leningrad layihəli binanın 3-cü mərtəbəsində yerləşir. Burada yerləşir mənzilimizin qonaq otağı, zövqlə təmir olmuş həqiqətən bir mənzildir. Belə qonaq otağımız, qonaq otağından eyvana çıxışımız var dəyərli izləyicilərimiz. Ümumi sahəsi 70 kvadrat metrdir. Sənəd kupçadır, ipoteka isə tam yararlıdır. Xırdalanın düz mərkəzində yerləşir. Anabala parkın tam yaxınlığındadır. Burada yerləşir. Birinci yataq otağımız. Bütün otaqların müstəqil öz pəncərəsi var. Bölgüsü çox gözəldir. Və tanış olaq sonuncu yataq otağımızla. Kondisioneri. Bütün otaqların müstəqil öz pəncərəsi. Qanuni iki otaqdan 3 otağa düzəlmə bir mənzildir. Ümumi sahəsi 70 kvadrat metr, sənəd kupça, ipotekaya tam yararlıdır. Start qiymət 115 min manatdır. Real müştəriyə endirim nəzərdə tutulub. Bu günlük bu qədər. Sağ olun.